Aha, bir dəqiqə. İndi gəlin buradan elə şəklə baxa-baxa danışaq. Deyir ki, oksihemoqlobin ilə zəngin eritrosit hüceyrəsi ilk olaraq hansı rəqəmlə işarələnmiş müvafiq hissəyə daxil olar? İndi gəlin baxaq. Oksihemoqlobin hansı qanda olurdu? Hə qızlar, hə uşaqlar? Arterial. Təbii ki, arterial qanın tərkibində olurdu. Arterial qanda oksihemoqlobin, yəni oksigenlə zənginləşmiş qandır bu. Bu harda baş verir? Harda qanımız oksihemoqlobinlə, oksigenlə zənginləşir? Ağciyərdə. Ağciyərlərdə, təbii ki, ağciyərlərdə. İndi ağciyərlərdən gələn qan hansı damarlarla gəlir? Ağciyərdən gələn qan. Aha, hansı Sol damar? sağ venalarında. Ağciyər venaları ilə. Onlar ağciyər venaları ilə gəlib deyir ki, ürəyin hansı hissəsinə daxil olacaq? İlk olaraq hansı rəqəmlə işarə olunmuş hissəyə sizcə buradan hara gəlib tökülər? Sol Sol qulaqçı. İndi burada mənim sol qulaqçığım hansıdır? Neçə? Təbii ki, 2. Gəlir, bura tökülür. Sonra buradan keçir 3-ə. 3-dən hara gedər görəsən? Bədənə gedər. Bədənə. İndi hansı damardan gedər? Aorta. Aorta. Aortanın nömrəsi nədir? 1. 1. Təbii ki, aorta ilə getdi bədənimə. Yaxşı, indi bu bədənimdən həmin qan qayıdır. Tutaq ki, o qan göndərmişik ayağımıza. Ayaqdan gələn qan ürəyimə hansı damarla gələr? Aşağı baş vena. Yəni? 7. 7 ilə. Bəli. Bəs bu 4-dən gələn qan hardan gələr? Soldan yuxarı. İşte ətraflardan. Arteriyası falan. Bəli, yuxarı hissələrdən, yəni başdan, yuxarı ətraflardan gələn qan. Yaxşı, yuxarı boş vena. Bunlarda hansı növ qan idi? Vena. Venoz qan. Venoz. Aha, gəldilər, töküldülər hara? Sağ qulaq. Sağ qulaqçığa. Oradan töküldü sağ mədəciyə. İndi buradan rəqəmlə göstərməyiblər deyə bu dəfə soruşmuram. Buradan çıxan qan hara gedəcək? Ağciyər. Ağciyərlərə. Bəli. Ağciyərlərə gedəcək. Doğrudur. Aydın oldu bu sual? Bəli. Sonra var başqa sualınız? Heç kimin sualı yoxdur. Aman bəs sənin sualın var idi mı o biri bölmədən? O bu bölmədən xeyr mən. Yəni səhvlər var idi amma yəni bildiyim şeylər eləmişəm. Hə, yaxşı.